Hamınızdan dostlar, mən Ayxan. Bu günləri gördüyünüz kimi Mi Band 3-ə necə tema yükləmək lazımdır, onu göstərəcəm. Birinci, Mi Band 3 əgər telefonunuzda olan Mi Fit proqramına bağlıdırsa, o proqramdan birinci çıxarmalısınız. Çıxardıqda daha yaxşı olur. Sonra yeni bir proqram yükləyirik. Bir dənə göstərim. Baxın, belə bir proqram var. Bu proqramı Play Market-dən yükləyirik. Yüklədikdən sonra burada da Mi Fit-dən qeydiyyatdan keçdiyiniz kimi buradan da keçməlisiniz. İndi nə edirik? Otaqla. Birinci bura giririk. Sonra Tools-u seçirik. Sonra burada buranı seçirik. İndi buradan çıxaq, çünki lazım deyil. Google-a giririk. Burada Get Doing deyə bir sayt var. Ora girirsiniz və buradan üstü siteni seçirik. Gözləyək. Hə, seçildi. İndi kompüterlə girdiyiniz kimidir. Sonra buranı seçirsiniz. Bura gəlib buranı seçirəm. Bu sözü, yəni tıklayıram. Buranı seçdikdən sonra deyək, 2-də olmalıydı. PUBG-ın temasını yükləmək istəyirəm. PUBG-ın temasını gözümdən qaçdı bayaqları. Gördüyünüz kimi PUBG-ın temasıdır. Bu temanı doğulanda basırıq. Basdıqda belə bir səhifə açılır. Burada Register Now sözünə basırsınız. Əgər qeydiyyatdan keçməyibsinizsə. İndi mən qeydiyyatdan keçib gəlirəm. Emailimi yazacağım. Qeydiyyatdan keçdim və Dovlan sözünə basıram. Hə, yükləndi. İndi yenidən bu proqrama giririk. Saatımız da buradadır. Görürsünüz. İndi buradan buranı seçirik. Sonra buranı seçirik. Startı bastıqda artıq yükləyir. Yüklənsin. Ardısa az çəkir yüklənməyi. Yükləndi. Güncəlləndi yazır. Saatda. Gördünüz. Yəni tema dəyişdi. Bu qədər asandır. Biraz gəzək temasında. Bir dəqiqə, hara getdim. Addımlarımız, məsafə, yaxılan kalori. Kalori belə bomba şəklində oldu. Addımlarımız ayaqqabı şəklindədir. Saatın stili çox xoşuma gəlir. Bildirimlər yerinə tava gəldi. Bir dəqiqə. Hə, bildirimlər yerinə tava gəldi. Bu da hava durumudur. Hələ güncəl bağlanmayıb deyə telefona tam ona görə göstərmir. Qoşu bandı egzersizin forması dəyişdi. Daha fazla toyuq şəkli olub. Səssizə alma. Cihazı bul dəyişməyib. Ekran kask olub. Dəqiqə, nə modlar var, ona baxmaq istəyirəm. Klasik saatı və belə bir LED watch kimi bir şey var. Hə, belə oldu, LED watch oxşuyur belədən. Bəyək ki, xoşuma gəldi, elə bir qələmlə çəkibsən. Aşağı inək. Nabızımız var. Nabızda bir fərqli olmalıydı. Ona baxaq. Hə, olub. Ürəyin forması dəyişibdi. Bu qədər asan idi dostlar. Gördünüz necə elədim. Bu videomun da sonuna gəldik. Aşağıdan kanalıma abunə olmağı və like atmağı unutmayın. Bu videomun da sonuna gəldik və bye bye.